Tayvan boğazındakı böhranın kökündə Amerika Birləşmiş Ştatlarının Tayvan məsələsindən Çinə qarşı istifadə etmək cəhdləri dayanır. Bu açıqlama ilə Çin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi çıxış edib. Bildirilib ki, faktlar bir daha sübut edir ki, Tayvan boğazında davam edən gərginliyin əsas səbəbi Tayvan hakimiyyətinin qondarma müstəqillik məsələsində Amerika Birləşmiş Ştatlarına güvənmək cəhdi və bu ölkənin Çini cilovlamaq üçün Tayvanı istifadə etməkdə israrıdır.